Kanal 13-ə müraciət edən Röya Hacıyevanın sözlərinə görə, Zabratda yaşamaq onlar üçün cəhənnəm əzabına çevrilib. İşıq, yol, kanalizasiya problemi kabus kimi başlarının üstünü alır. Qış gələndə isə ümumiyyətlə hər şeydən təcrid olunurlar. Zabrat qəsəbəsində ev almışıq, remont edirik, alınmır, olmur, yağış yağır. Bir saat yağış yağır, biz bu evə gəlib gedə bilmirik. Ona görə remontumuz uzanır. Kanalizasiya sistemi yoxdur. Kanalizasiya sistemimiz yoxdur. Yollarımız su olur. Yollarımız sudur. Bir balaca yağış yağan kimi bütün yollar göl olur. Mümkün deyil, gəlib getmək mümkün deyil. Mən şəxsən evimə gəlib gedə bilmirəm, işə gedə bilmirəm, işmiş deyə bilmirəm, uşağımı çörək pulu qazana bilmirəm. Beləyə qalanda da ki, 198 işləmir. Axşam saat 8-də çıxıram, evimdən gedirəm, şəhərə getmək lazım olur. Çıxa bilmirəm, gedirəm, saat yarım yolda qalıram, məcbur qalıram, 3 manat taksiyə verəm. Svitofora kimi çıxan. Marşrut da yoxdur yani. Yoxdur, marşrut da işləmir. Gəndə də deyirlər ki, marşrut bizim xəttimizi istəyirik, çıxırıq, istəmirik, çıxmırıq. Qutardı, getdi. Kimlə neynəyəsən? Hökumətlə hökumət deyiləmək olurmu? Yox. Eləməsən, belə bir hökumət zaten lazım deyil. Ehtiyac yoxdur. Bəs deyiniz ki, qazımızda da problem var. Qazımız var, qazımız yanmır. Var, gəlir, nə olsun, yanmır. Qışın quş günüdür. Mən evimdə uşaq saxlayıram, uşağım xəstədir. Mən evimdə otaq tapa bilmirəm. Kombi sisteminə qalsa ya işıq sönür, qaz yoxdur, qaz sönür, işıq yoxdur, işıq sönür, su yoxdur. Ya biz qalırıq belə, pis vəziyyətdə. Yəni yoxdur. Yoxdur. Neçə müddətdir bu problem baş verir? Müddət deyəndə 10 ildir. 10 ildir, 8 ildir. Çoxdan 8 il, 10 ildir var. Bu problem var. Acı bir dənə yol keçidi keçmək lazım olsa, mən yolu keçmək istəmiş olsam belə, mən o yoldan yağış yağdıqsa, bircə saat yağış yağsa, mərəbətsizdir. Mən o yolu keçə bilmirəm.